sevgi. Biri var imiş, biri yok imiş. Balaca bir kız var imiş. Adı Ləman imiş. Ləman çok maraklıymış. Her şeyi görmək istəyirmiş. Bir gün anasına demiş ki, ana, sevgi nədir? Ben onu hiç görmürəm. Anası gülümsənmiş. Sevgi görünmez ama çok büyüktür demiş. Ləman qaşlarını qaldırmış. Görməyən şey necə böyük ola bilər ki? Demiş anasına. Anası Ləmanın əlini tutmuş. Küləyi görürsən? Deyə soruşmuş. Ləman, yox. Ana, ama onu hiss edirsən, elə deyilmi? Anası ona demiş. Ləman başını tərpədir. Bəli, hiss edirəm. Anası demiş, bax, sevgi də elədir. Elə bu vaxt Ləmanın balaca qardaşı qaçarkən yıxılmış. Dizi ağrımış və ağlamağa başlamışdır. Ləman dərhal onun yanına qaçmış, qardaşının əlini tutmuş. Qorxma, mən buradayam demiş. Qardaşı Ləmana sarılmış, bu zaman onun ağlaması azalmışdı. Ləman təəccüblə demiş, mən ona oyuncaq vermədim, amma özünü yaxşı hiss etdi. Anası pıçıldamış. Çünki Ləman, sevgi bəzən sadəcə sarılmaqdır. Ləman çölə çıxmış. Həyətdə Mina tək başına oturmuşdur. Başını aşağı salmış, heç kimlə danışmırmış. Ləman əvvəlcə uzaqdan baxmış, sonra içindən bir səs demiş, yanına get. Ləman asta-asta Minanın yanında oturmuş. Mina, istəsən birlikdə oynaya bilərik demiş. Mina əvvəlcə təəccüblənmiş. Sonra üzü yumşalmış və demiş, doğrudan? Ləman gülümsəmiş. Bəli, çünki sənin tək qalmağını mən istəmirəm. Mina o qədər sevinmişdi ki, gözləri parıldamışdı. Elə həmin anda Ləman çox maraqlı bir şey hiss etmişdi. Sanki Minanın ürəyində balaca bir işıq yanmış kimi pırıl-pırıl. Ləman ürəyində demiş, deməli sevgi budur. Akşam olanda Ləman anasının yanına qaçmış. Baxırsan, sən qaçmış. Anası, sevgi görünmür, ama insanın içini işıqlandırır demiş. Anası Ləmanı qucağına almış. Bəli canım, sevgi görünməz, ama dünyanın en büyük şeyidir demiş. Ləman o gecə gülümsəmiş. Çünkü artık bilirmiş. Sevgi görünmez ama ürəkləri böyüdür. Hamımız birbirimize sarılaq. Siz birbirinize sarılın. Bak, sevgi budur uşaqlar. Göze görünmez ama büyük, ürəkləri işıqlandıran. Neyləmək lazımdır? Birbirinizi sevin, valideynlərinizi sevin, vətəninizi sevin. En birinci de kimi sevmək lazımdır? Özünüzü.